Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bəhreyn ordu komandanı Xəlifə İbn Əhməd Əl-Xəlifə İrana xəbərdarlıq edərək region ölkələrinə qarşı düşmənçiliyə son qoymasını tələb edib. Oxu24.com xəbər verir ki, məlumatı Fars agentliyi yayıb. O, İran hakimiyyətini bölgədə terror törətməkdə və sabitliyi pozmaqda ittiham edib. Komandan Körfəz ölkələrinə qarşı pozuculuq fəaliyyəti ilə məşğul olduğu üçün Tehran rejiminə etibar etmədiklərini vurğulayıb. O, İran hakimiyyətini davam edən düşmənçilik siyasətinə son qoymağa çağırıb. Körfəz İqtisadi Əməkdaşlıq Şurası ölkələri İrana müxtəlif yollarla cavab verə bilər və biz bütün variantlara hazırıq. Komandan Yəməndəki Ənsurullah silahlı qruplaşmanın terror fəaliyyətində ittiham edərək bildirib ki, onlar İran hakimiyyətinin planını reallaşdırırlar. Fars, Bəhreynin, İsrailin rəsmi şəxslərinin toplandığı yer olduğunu vurğulayaraq, onları bu siyonistlə əməkdaşlıqda ittiham edib.